Gəlin məsələmizə baxaq. Məsələnin şərti aydındır. Sizlər üçün şəkillər çəkmişəm. Bu məsələni həll etmək üçün aşağıdakı qaydaları bilməlisiniz. Birinci, bir nöqtədən çevrəyə çəkilmiş iki toxunan bərabərdir. İkinci, həmin nöqtəni çevrənin mərkəzi ilə birləşdirəndə, yəni AO-nun tənbölən olduğunu alırıq. Və tənbölən olandan sonra üçbucaqda tənbölən xassəsini yadımıza salırıq. Nisbəti yadımıza salırıq. Qaydalar qeyd olunub. İndi gəlin bunu məsələmizə tətbiq edək. Deməli, AB toxunandır 7K-dır. Onda AC də 7K olur. Toxunanlar bərabər idi. Plus AO tənbölənidir. Gəldik, tənböləni yazdıq. DY-ni 6 verib. Onda DC-ni də biz bu üçbucaqda tənbölən xassəsindən tapırıq. Necə olur? 3K-nın 6-ya nisbəti, 7K-nın DC-yə nisbəti. Yəni buradan DC-ni nə qədər alırıq? 14 alırıq.